Salyanda artıq bir aydır üzüm yarpağı yığımına başlanılıb. İşlər əsasən rayonun Xəlləc, Yenikənd və Qarabağlı kəndlərində aparılır. Hər gün sahələrə 40-a yaxın işçi cəlb olunur ki, bu da yerli əhalinin sosial rifah halının yüksəlməsinə gətirib çıxarır. Mütəxəssislərin fikrincə, üzümün meyvəsi ilə yanaşı yarpağının da yüksək gəlir götürmək mümkündür və satılan yarpaq il boyu üzüm sahəsinə çəkilən xərci də ödəyə bilər. Hazırda yığımın 1 kiloqramı 1 manata başa gəlir. Salyanda hər gün üzüm sahələrindən orta hesabla 1 tona yaxın yarpaq yığılaraq tədarük məntəqələrinə göndərilir. Günün sonunda kiloqramına görə toplanan yarpağın qiyməti hesablanaraq təsərrüfatçılara yerindəcə ödəniş edilir. Proses 4 ay davam edəcək. Salyan rayonunda 1125 hektar üzüm bağı var ki, bunun da 932 hektarı bar verəndir. Durduğumuz sahəb saat 16 hektardır. 40 nəfər, 45 nəfər, 30 nəfər gündə adam gəlir, ən əşağısı. Bir gündə 30 kiloqram yığan olur, 40 kiloqram yığan olur, 50 yığan olur, ən əşağısı 20 kilo yığırlar. Çörək pul eləyirlər, hamı onunla dolanır.